Amerika Birləşmiş Ştatları zorakılığın istənilən formasını pisləyir və xarici diplomatik missiyaların təhlükəsizliyinin təmin edilməsinə sadiqdir. Bunu Çərşənbə günü Dövlət Departamentinin rəsmi nümayəndəsi Ned Price Washingtonda Azərbaycan səfirliyinin avtomobilinin ateşə tutulması barədə xəbərləri şərh edərkən deyib. Bizə bildirdilər ki, oktyabrın 11-də insident baş verib. İstintaq davam etdiyi üçün bu işin təfərrüatları barədə danışa bilmərəm. Əlavə məlumat almaq üçün sorğunuz daha çox ABŞ məxfi xidmətinə və paytaxt polis idarəsinə göndərilib. Biz Azərbaycandakı rəsmi şəxslərlə əlaqə saxlayırıq, deyə o əlavə edib. Çərşənbə günü Azərbaycan Xarici İşlər Nazirliyi insident barədə məlumat verib və bildirib ki, ABŞ-ın Bakıdakı müvəqqəti işlər vəkilini çağırıb və insidentlə bağlı ciddi narahatlığını və narazılığını ifadə edib. Price bildirib ki, Azərbaycan Xarici İşlər Nazirliyinin pres relizi ilə tanış olub. Biz Azərbaycan səfirliyinin rəsmi şəxsləri ilə əlaqə saxlayırıq və mütəmadi olaraq həm təhdidlər, həm də təhlükəsizlik barədə tövsiyələrə dair məlumatı paylaşırıq, deyə o əlavə edib. Birləşmiş Ştatlar xarici diplomatik missiyaların təhlükəsizliyinin təmin olunmasına sadiqdir. Başa düşdüyümüz qədəri ilə səfirlik əməkdaşlarından heç biri xəsarət almayıb. Xatırladaq ki, oktyabrın 11-nə keçən gecə naməlum şəxslər Azərbaycanın Vaşinqtondakı səfirliyinin avtomobilinə atəş açıblar, xəsarət alan olmayıb.